Milli Şuranın sədri Cəmil Həsənli fevralın 9-unda keçiriləcək Milli Məclisə deputatların siyasını açıqlayıb. O bildirib ki, Əliyev rejimi bütövlükdə ölkədə seçki institutlarını məhv edib. Milli Şura olaraq əldə edilən məlumatlar əsasında 2015-ci ilin parlament seçkilərindən 22 gün öncə Milli Məclisə seçiləcək deputatların siyasını mətbuatda dərc etmişdik. Həmin siyahıda göstərilmiş 125 nəfərdən 121-i düz çıxmışdı. 2020-ci ildə parlamentə seçiləcək deputatların siyasını isə seçkidən 12 gün öncə təqdim edirik. Bu siyahı ehtimallar əsasında deyil. Bilavasitə müxtəlif hakimiyyət orqanlarından, rayon icra strukturlarından və hakimiyyətə yaxın olan digər mənbələrdən əldə edilmiş məlumatlar əsasında tərtib edilib. Qeyd edilən siyahıda hakim partiyadan olan namizədlərin çox hissəsinin yenidən deputat olacağı vurğulanır. Siyahıda Milli Məclisdə kiçik müxalif qrup kimi Müsavat Partiyasından İkram İsrafil, Real Partiyasından isə Natiq Cəfərli və Erkin Qədirli göstərilir. O cümlədən parlamentdə iqtisadçı ekspert Vüqar Bayramovun və Yeni Müsavat qəzetinin baş redaktoru Rauf Arifovunun da yer alacağı bildirilir. Real Partiyasından Natiq Cəfərli cavab olaraq siyahını hakimiyyətin əlinə oynadığını vurğulayıb. Özləri elə edib parlamentə düşüblər deyə hamını elə bilirlər. Namizəd olaraq hər gün 10-11 saat küçələrdə insanları seçkiyə səsləyirik. Cəmaatda ümid yaratmağa çalışırıq. Bunlar isə köhnə kafaları və öz qaranlıq keçmişləri ilə mane olur. Yenə hakimiyyətin əkməyini yağ sürürlər. Cəmaatı seçkidən soyudurlar deyə Natiq Cəfərli Milli Şuranın siyasını sistemin parçası adlandırıb. Erkin Qədirli də siyahıya etiraz özünə məxsus şəkildə bildirib. Cəmil Həsənli o boyda siyahını yazmaq yerinə bir kəlmə yazardı ki, Milli Məclisi Natiq Cəfərliyə və Erkin Qədirliyə görə buraxıblar, deyib. Avropa İnsan Hüquqları Məhkəməsi ötən il Azərbaycanla bağlı 56 qərar qəbul edib. Qurumun 2019-cu il ərzində fəaliyyətin icmalı illik hesabatında bildirilir ki, ötən il ərzində Azərbaycan üzrə 397 ərizəyə baxılıb, 56-sı üzrə qərar çıxarılıb. 2018-ci ilə müqayisədə Azərbaycan üzrə baxılan ərizələrin sayı çoxalıb. Avropa Şurası Parlament Assambleyasının qış sessiyası zamanı Azərbaycanda siyasi məhbuslara dair hesabat qəbul edilib. Hesabatda Azərbaycanın penitensiar, cəza ədliyyəsi və məhkəmə sistemində islahatlar aparmaq üçün atdığı addımlar alqışlansa da, bunun Avropa İnsan Hüquqları Məhkəməsi standartlara tam uyğunluğu üçün Azərbaycan hökumətinə bir sıra addımlar atması tövsiyə edilib.